Testləri bitirin, ondan sonra gəlin izahları dinləyin. Test 1-də icbar növdə olan fiil işlənmiş cümləni müəyyən etməyi soruşur bizdən. İcbar növ o deməkdir ki, fiil təsirindən yaranan təsirli olmalıdır və bu t-qrammatik göstəricidir. İşi danışan yox, haqqında danışdığı yox, çünki bir şəxsi icra etdirir. Baxaq. Ən yaxınlıqda yerləşən xəstəxanaya gedib yaramı sarıtdım. Baxın, burada sarmaq nəyi, sarıtmaq nəyi göstəricidir və işi kimisə icra etdirmişim, ona görə biri götürdüm. Qarabağın inkişafına şahidi olmaq məni hədsiz dərəcədə sevindirir. Sevinmək nə etmək? Sevindirmək kimi. Yəni, təsirsiz adır artırılırsa və məni sevindirirsə, iş icrası mənəmsə, ona görə də bu qrammatik göstərici hesab olunmurdur. Burada sadəcə feildən, feil cəldən şəkilçidir. Onda ikinci çıxmalıyıq variantlardan A getdi, C getdi, D getdi. Biri götürmüşəmsə, avtomatik cavab hazırdır B variantı. Niyə görə? Bu, mən Koroğlunun qollarını bağlatdığı səhnədə. Yəni, Koroğlu özü bağlamayıb, kimi də işi icra etdirib. T burada icbarın qrammatik göstəricisidir. Bəs 3 niyə olmazdı? Avia şirkət kəskin hava şəraiti ilə əlaqədar olaraq uçuşları dayandırdı. Yəni, özü işi icra edib. Kiməsə icra etdirməyib. Onun belə olanda da dayandırdı. Dayanmaq nə etmək? Dayandırmaq nəyi? Təsirsizdir qoşulursa, o sadəcə fiildən fiil cəldəndirdi. İcbar növün dır şəkilçisi deyil. Cavabımız B variantı. Test 2. İsim və fiil kimi işlənə bilən homonim söz hansıdır? Dolu sözü ola bilər. Dolu qab, necə qab, sifət. Bir də var ki, dolu yağı, bu ola bilər isim. Onda bu getdi. Bağ, ip, sap, yəni ayaqqabının bağı ipi mənasında. Orada isimdir. Bir də bağ, bağça mənasında yenidə isimdir. Alma sözü omoformdur. Testlərdə bu variantı daha çox uşaq seçmişdi. Amma omoformdur. Bir var neysə alma. İnkar edirəm. Məsələn, mənə qələm lazım deyil, alma. O zaman sözün kökü almaq feilidir, amma burada inkar şəkilçisidir. Bir də var ki, o alma yeməyə xoşlayır, meyvə alma, onda da isimdir. Yəni, feil kimi bunun tərkib təhlili belədir, isim kimi tərkib təhlili sadəcə kökdən ibarətdir. Sözün kökü və başlanğıcı fərqli olursa, buna omoform deyilir. Omoform. Ona görə də C variantı olmaz. Düzgün cavab D variantıdır. Yol. Biri var, gedilən yol isim, isimdir. Bir də var ki, yol maq feil. Ümumiyyətlə, amonim sözlərdə tapmaqda çətinlik çəkən zaman maqı artırmaqdan çəkinmir. Maqı artıranda onun feil olduğu aydın şəkildə bizə görünəcək. Cavab D. Niyə E olmaz? Sarı sözü, sarı rəng ola bilər sifət. Evə sarı gedir qoşma. Bir də var, yaramı sarı nəyit feil. Yəni, bunun isim tərəfi yoxdur. Ona görə olmazdı. Keçək növbəti testdə test 3 hansı cümlədə sifətin quruluş cavab bütün növlərinə aid nümunə işlənmişdir. Sifət əşyanın qarşısına gəlib əşyə aid olmalıdır. Qabaqdan qabaqcıl düzəltmədir. Sən suraq mürəkkəb isimli götürmürük. Bunu adlı sanlı mürəkkəb sifətdir. Burada çalışmayın. Tərəfində yığılım şəkilçisi iki düzəltmə sözün birləşməsi yolu ilə yaranan mürəkkəb sifət olduğu üçündür. Bəzən uşaqlar bu tip nümunələri düzəltmədir deyə götürmürlər. Yox, tərəflər düzəltmə sözün birləşməsindən yaranan mürəkkəb sifəti nəticədir. Deməli, burada sadə sifət olmadığı üçün A variantını sildim. Kiçik sadədir. Səssiz, sədasız iki söz olduğu üçün mürəkkəbdir. Yad yenə sadədir. Gizli yenə sadədir. Burada düzəltmə yoxdur. Onu da bunda sildim. Bağlı, baraqlı, necə? Bu, mürəkkəb sifətdir. Yenidə deyirəm, tərəflər düzəltmə sözlərin birləşməsindən yaranıb. Bu şəkilçisi sizi burada çaşdırmasın. Nəticədə bir söz, iki söz olduğu üçün mürəkkəbdir. Takı şəkilçisini harada görürsənsə, bir o söz sifətdir. Həyətdəki düzəltmə sifət olur və kiçik də burada sadə sifət olur. Nəticədə cavabımız C variantı olacaq. Niyə digərlər olmazdı? Dedə cavan sözü sadədir. Qarabuğdayı mürəkkəbdir. Burada düzəltmə olmadığı üçün bunu götürə bilməzdim. E-də də mürəkkəb sifət yoxdur. Dilucu burada hərəkətin qarşısına gəldiyi üçün bu zərfdir. Bizi çaşdırmaq üçün qoyublar. Cavab hərəkətində qalır. C variantı. Davam edək. Qrammatika ilə. Test 4-də cümlədə nöqtələrin yerinə hansı söz yazılsa fərqləndirilmiş sözlə bağlı verilən hökmlərin ikisi doğru olar deyib. Burada əslində bu testi məntiqlə qısa bir yolla belə gedə bilərik. Sözün sonu B, D, G, C samiti ilə bitərsə, onlardan sait artıranda bir qayda keçərlidir. Samit artıranda bir qayda keçərlidir. Yəni, məntiqlə işləyən abituriyent artıq avtomatik hamısını samitlə başladığına diqqət yetirib B variantının fərqli olması səbəbindən B-ni seçə bilər.
Amma qrammatik qayda baxımından məsələ nədir? Corab sözündən sonra almalıyam sözünü yazsam, almalıyam. Yəni söz özündən sonra saytla başlayan söz gəlibsə, bu dəyişməyəcək, olduğu kimi qalacaq. Onda nə baş verir? Deyir, fərqləndirilən sözlə bağlı hökmlərdən ikisi doğrudur. Ancaq ikisi, yəni üçü yox. Tərkibində bir kar sami dişlənmişdir. Belə olanda bir səhvdir, çünki hamısı cingiltiridir. İlk son samiti cingiltir, düz deyici, o da cingiltirdi, bu da cingiltirdi. Ona görə ki, olarak yazı çeliş arasında fərqli məqam yoxdur. Bəli, əgər özündən sonra sait gələrsə, yazı çeliş fərqlənmir. Bu olduğu kimi qalır. Ona görə də 2-nin 3 düzdür. Həqiqətən cavabımız olur B variantı. Test 5. Frazioloji birləşmiş işləmiş cümlələri müəyyən edin. Hamı bilir ki, onun peşəsi elə aralıqda söz gəzdirməkdir. Aralıqda söz gəzdirmək, yəni xəbərçilik etmək, frazioloji birləşmələri götürək. Yaqub dayanıb küçədəkilərlə salamlaşdı, əhvallarını soruşdu. Bu, ola bilər, burada bir problem yoxdur. Çıxdıq bunu. Qəfil dediyim bu sözə görə utanıb başını aşağı saldı. Həqiqətən utanıb başını aşağı sala bilər. Bu, həqiqətdir. Bunda çıxdım, qaldı 4. Niyə? Çünki eşitdiklərimə inanmaq istəməyən Zeynəbi od götürmüşdü. Deməli, cavabımız olur 1-4. Yəni, od götürmüşdü, yəni çox əsəbləşmişdi o mənada. Frazoloqların bir qarşılığı olmalıdır və məcazi mənada işlənməlidir. Test 6-ya baxaq. Hansı sözdə cingiltili samitlərin sayı digərlər nisbətdə daha azdır? Tələffüzlərinə baxırıq. Dedektiv sözündə belə olacaq. T-dan sonra sait gəldiyi üçün D-yə keçəcək. Söz sonunda bu F-yə keçəcək. Nəticədə burada 2 cingiltili samit var. Həftələr sözündə T-dan sonra sait gəldiyi üçün D-yə keçəcək. Nəticədə burada 3 cingiltili samit olur. Dostumuz da T-D-yə keçir. Nəticədə burada 4 samit olur. Rüşvətxor sözündə heç nə dəyişməyəcək. Nəticədə burada 3 cingiltili samit qalacaq. R, V, R. Burada da T-dan sonra saat gəldiyi üçün T-D-yə keçəcək və yenə də burada 3 samit. D, D-nı, yəni sözdə saiti və samiti soruşursa fonetikaya dair, bilin ki, mütləq orada sən tələffüzdə baxmalısın. Sözün tələffüz forması əsasında getməliyik biz bunu. Bu səbəbdən də düzgün cavabımız olur A variantı. Test 7. Hansı cümlədə nə sualına cavab verən qapı sözü adlı halda işlənib? Yəni, qeyri-müəyyən yəlik halda işlənməyib, qeyri-müəyyən təsirlik halda işlənməyib, ha, adlı halda işlənib. A-nı avtomatik silirəm, onsuz da burada nə sualına cavab vermirdi. B-də burada çox ucuz qiymətə qapı düzəldilirdi. Nə düzəldilirdi? Cavabımız B. Bəs niyə digərləri olmaz? Onun atası yaxşı qapı hazırladı və yaxud da yaxşı qapını hazırladı. Deməli, bu təsirlikdir. Qeyri-müəyyən təsirlik. Bu boya ilə qapı rəngləyəcəksən, qapını rəngləyəcəksən, gördünüz qeyri-müəyyən təsirlikdir. Bunu da sildim. İçəridən gələn qapı cırıltısı onu narahat edirdi. Yəni, qapının cırıltısı. Bu da qeyri-müəyyən yiyəlikdir. Cavab həqiqətində nə olur? B variantı. Sual 8-də hansı cümlələrdə feilin bütün təsriflənməyən formalarına aid nümunə işlənir? Təsriflənməyən nədir? Feili sifət məsdər, feili bağlama. Məsdər, rəngi feili bağlama. Burada feili sifət yoxdur. Getdi. Qubernatorun ağır çəkməsinin takıntıları otaqda yaranan feili sifət. Artdıqca feili bağlama, məsər yoxdur, getdi. Harasa tələsən feili sifət, kəndin bərabərində ətəyini sallayıb ıb feili bağlama, burada da məsər yoxdur. Qaldı 4. Kəndlilər tələsir biçilmiş feili sifətmiş. Taxılları qapıya yığıb ıb feili bağlama, yaylağa qayıtmaq, bu da olsun məsər. Deməli, yalnız 4 E variantı. Devam edirik. Test 9. İzahı verilməyən sözü seçin. İzahı verilməyən söz izahı lüğət əsasən bu test 5-ci sinifin izahı lüğəti əsasında tərtib olunur. Məktəb dərsliklərinin sonunda olan izahı lüğətləri öyrənin uşaqlar. Sizə buraxılış imtahanında izahı lüğətdən sual gələcək. Sözün izahı ilə bağlı. Yaxşı olardı ki, lüğətləri əzbərləyəsiniz. Əgər PDF əldə etmək istəsəz, 0-345-74-64 WhatsApp-ıma yaza bilərsiniz. PDF-i sizə yollaya bilərəm. Və yaxud da özünüz də əlinizdə varsa, məktəb dərsliklərinin sonunda şəkillərini çəkib PDF-ləyə bilərsiniz. Bazarda olan kitablar içərisində də Zirvə nəşriyyatının və yaxud da səhv etmirəmsə, Erim nəşriyyatının, xatırladım, Erim nəşriyyatının dərs vəsaitinin sonunda həmin o lüğət mükəmməl şəkildə öz əksini tapıb.
Eğer o vesaitiniz varsa veya kitap alacaksınız Azerbaycan dil vesaiti, belə bir dəfəlik yollama bilərsiniz ki, oradan istifadə edəsiniz. Devam edirik. Deməli, bədənin ətraf orqanlarının cərrahi yolla kəsilməsi amputasiyadır. Deməli, burada A var. İzahı olmayan sözü seçməliyik. Çünki biz iki qonşu arasında olan bir tərəf həyata çıxışı olan dar yol, bu dalandır. B variantı. Başqasının üstünlüyünü görə buna paxıllıq etmək, paxıllığını çəkmək. Uşaqlar, bu həsəddir. Həsəd mənfi mənadadır. Bizdə isə burada qibtə verib. Qibtə isə müsbət mənadadır. Nə deməkdir qibtə? Məsəl üçün deyirəm ki, mənim tələbələrim imtahanda 100 yazsınlar. O biri müəllimin uşaqları 100 yazsın. Əziyyət çəkin, hər müəllimin uşağı yüksək yazsın ki, hamı qarşılığını görsün. Həsəd deyir ki, həsəd aparanlar. Heç kəsin uşağı yüksək bal toplamasın, ancaq mənim tələbəm yüksək bal toplasın. Biraz eqoizmin gətirdiyi xüsusiyyətdir həsəd. Türkiyə Türkçəsində haset deyilir, ha, bax həmən söz. Yəni burada C variantının izahı yoxdur, çünki D variantında məslək yol əqidə kredodur. Kredo, kredit yox, kredo. Qədim şəhər hasarı üzərində müşahidə və müdafiə məqsədindən tikilənsə, bürcdür. Qız bürcü, oğlak bürcü bu bürclərdən getmir. Müşahidə bürclərindən gedir söhbət. Buna da eyni aid edirik. Belə. Bundan əvvəl vəsaitlərlə bağlı bir fikir dedim. Bu arada nəşriyyatında reklam etmiş oldum. Yəni, ümumiyyətlə, bazarda qrammatika kitabları içərisində hədəf, güvən, emoji, kifayət qədər yaxşı keyfiyyətli vəsaitlərdir. Edirik. Burada mətni ekrana gətirirəm. Siz oxuyub, videonu saxlayıb, mətni oxuyub, sonra işləməyə keçirə bilərsiniz. Bu arada bildirim ki, bu iki ümid mətni kifayət qədər maraqlı mətndir və diqqətli bir də mətndir. Çalışın mətndə hadisə gedişatını diqqətdən alınırsınız. Mən isə keçirəm izahlara, siz videonu saxlayıb oxuya bilərsiniz. Ümid edirəm oxuyub tamamlamışsınız. Deməli, sual birdən. Mətni üslubu xüsusiyyətlərini daha çox əks etdirən cümlə. Mətn hansı üslubdadır? Fərman Kərimzadənin Xudafərin körpüsünü baxın burada yazıb. Əsər deyir və deməli bədii üslubdur. O zaman getdik. Bədii üslubu özünü əks etdirən xüsusiyyətlər. Bir götürək elə. Niyə? Yer yox ikən, göy yox ikən, ta əzəldən var idim. Ta əzəldən var olmaq mübaliğədir. Kasıb küsüb üzünü tutmuşu Təbriz. Üzünü tutmuş Təbriz'e burada inversiya var. Həm də üzünü Təbriz'e tuta bilmən Təbriz şəhərinə doğru getməyinizdir. Yəni bunu götürdük. Bilirəm ki, onların ikisi de güclüdür. Burada bəzi uşaqlar bu variantı seçmişdi ki, onların ümumi gücündən söhbət gedir. Amma burada həqiqətən fiziki gücdən də nəzərdə tutub sual tərtibçisi qeyd edə bilərdi. Ona görə bu tip nümunələri biz çıxırıq. Çünki vergilər birbaşa əmrlərin anbarlarına yığılırdı. Ola bilər, həqiqətən də anbara yığıla bilər. Nə Bəysunquru qaytarmaq olar, nə də Sultan Yaqubu qaytarmaq olar. Deməli, burada nə var? Ellipsis var. Ellipsis. Uşaqlar bunu tapmaqda çox çətinlik çəkir. Çəkici və yaxud da sözün ixtisarı ellipsis adlanır. Xüsusən həmci sözlərdə axırıncı saxlanmaq şərti ilə çəkici ixtisar olunur. Bir də mürəkkəb cümlələrdə həmci sözlərdən biri ixtisar olunur və yaxud hansı xəbər ixtisar olunur. Bu, dil üçün daha rahat olsun deyədir. Bu məqam norma pozuntusudur. Bu məqam bədii üslubun göstəricisidir. Ona görə cavabımız 1, 2, 5, D variantı. Test 12. Düzgün fikirləri müəyyən edin. Mətnə görə ölkənin əhalisi şahın qoyduğu vergilər ağırlığı altında əzilirdi. Xeyr, Əhmədşah əksinə Təbrizdə daha ədalətli idi. Əmirlərin acgözlüyü səbəbindən ölkə əhalisi əzilirdi. Amma şahla bağlı məsələ yoxdur. Bizə doğru deyir mi? Onda bu səhvdir şaha görə. Əmən şahın ədalətinə hamı inanırdı, bax bu düzdür. Tez-tez baş verən qarşıdurmalar nəticəsində böyük itkilər verirdi. Biz bunu bilmirik axı ki, qarşıdurma ilə bağlı mətndə konkret fikir yoxdur ki, fiziki qarşıdurma var, itkilər var, şəhidlər var, o yoxdur mətndə. Yerli məmurların acgözlüyü ilə üzləşirdi, ölkənin əhalisi bəli üzləşirdi. Əmirlər məhsulları anbarlarına yığdırır, onun da şəxsi hesablarına mənimsəyirdilər. Bu düz fikirdir.
Yeni kanuna esasen daha az vergi ödəyirdi. Ölkənin əhalisi yeni qanuna görə daha az vergi ödəyirdi. Elə bir məlumat yoxdur, çünki əmirlər ona imkan vermirdi az vergi ödəməyə. Ona görə də bunda çıxanda cavabımız qalır yalnız 2-4 D variantı. Növbəti suala baxırıq. Sual 13-də uyğunsuzluğu müəyyən etməyi bizdən tələb edir. Əhməd Şah atdığı addımlarla xalqın rəğbətini qazana bilmişdi. Bəli, Əhməd Şah Təbrizdə xalqın rəğbətini qazana bilmişdi. Mən bu hissəni sizə birbaşa göstərim ki, sizin də göz yaddaşınızda dursun. Baxın, deyir ki, Əhməd vergiləri azaltmışdı. Sonra da əhali ona ümidlə baxmağa başlamışdı. Yəni biri İsmail idi, biri də Əhməd idi ki, xalq ona ümidlə baxırdı. Uyğunsuzluğu istəyir, deməli burada bu uyğundur. Düzgündür. Fərrux Yasar, Əhməd Şahın Təbriz tutması onun maraqları üstü düşmürdü. Bu üstü düşmürdü, bəli. Çünki Fərrux Yasar istəyirdi ki, onun qonşuluğunda onun üçün təhlükə yaradacaq dövlət olmasın. Əlvənd Mirzə, Murad Mirzə hakimiyyətdə olsun. Ona görə bu təhlükə hesab edir, düzdür. Murad Mirzə Şirvanşah taxtına çıxa biləcək yeganə deyil. Əlvənd Mirzə də var idi. Ona görə bunu götürdüm. Sultan Yaqub taxta uğrunda gedən çəkişmə zamanı öldürülmüşdü. Aysungura aiddir. Çünki baxın bu hissəyi mən sizə göstərim. Burada Yaqubla bağlı demir. Dünyasını dəyişdiyini deyir, amma bəlkə əcəli ilə dəyişib. Ona görə onu biz yanlış götürməliyik. Baxın, Bəysunquru mən taxtdan salmışam. Döyüşdə məğlub eləmişəm. Deyir, nə Bəysunquru qaytarmaq olar, nə də Sultan Yaqubu. Baxın, bu hissidir. Yəni, bu Sultan Yaqubun ölümünü deyir. Amma nəyə görə ölümünü biz bilmirik. Əcəlinlə də ölmüş ola bilərdi. Deməli, nəticədə 14-də nə olur? 3 ilə 4 düzgün cavab A variantı. Test 14. Mətndən belə nəticəyə gəlmək olmaz. Əbi Sultanın məqsədi xalqın azadlığını qorumaq idi. Bəli, Əbi Sultanın məqsədi xalq deyildi. Onun məqsədi şəxsi mənafeləri idi. Bunun nəticəyə gələ bilmərəm mətndən. Əbi Sultan Təbrizin Fərrux Yasar tərəfindən tutulmasının tərəfdarı idi. O qonşuluğunda Əhməd Şahın və yaxud da İsmail'in olmasındansa Fərrux Yasar'ın olmağını daha üstün tutur. Bu aiddir, düzdür. Əbi Sultan İsmail'i güclü rəqib hesab etmirdi. Əksinə, güclü rəqib hesab edirdi. Hətta deyirdi ki, onun aradan götürülməsi üçün bütün xəzinəsindən belə götürməyə hazırdı. 1-3. Bu nəticəyə gələ bilmirəm. Yəni. Fərrux Yasar qızılbaşlara dərin nifrət bəsləyirdi. Bəli. Çünki İsmail'i sevmirdi. Niyə görə? O da qonşuluğunda güclü bir dövlət, hansısa bir hökmdarı görmək istəmirdi. İstəyirdi ki, Əlvənd Mirzə və yaxud da Murad Mirzə hakimiyyətdə olsun. Test 15-də biri doğrudur deyir. Mətndəki hadisə Əhməd Şah Təbrizi tutmuşdu. Bu problem deyildi. Əbi Sultana görə müəyyən qədər problem olsa da, amma tək o problem deyildi. Çünki orada İsmail də var. Özünün sahibi zaman adlandıran. Əmirlər Şahın qanunlarına fikir vermirdilər. Bu, belə bir cüzi formada gedir. Əbi Sultan özünü güçsüz çarəsiz hesab edirdi. Əbi Sultan özünü güçsüz çarəsiz hesab edirdi. Hardasa düşünebilirdik, ama onun planlarına mani olan iki büyük qüvvə formalaşmışdı ve həmin qüvvələr arası ziddiyyət yaratmağı aradan götürmək istəyirdi. Yox, Əbi özünü güclü çarəsiz saymırdı, çünki yol tapır. O Fərrux Yasarla dostluq münasibətləri qurmaqla bir düşmənim düşməni mənim dostumdur. O fikirə nəzərən çarəsizliyin aradan qaldırır. Ona görə C-ni çıxıram, bu olur. Deyir, deyir ki, Əhməd Şahın və İsmailin rəğbət qazanması Əbi Sultanı narahat edirdi. Bəli, Əbi Sultan onların heç birindən yaxşılıq gözləmirdi. Çünki rəqibləri idi.
Bu qüvvənin hər ikisini məhv etmək üçün düzgün plan qurmağa çalışırdım ben. Demek düzgün cevap deyil. Test 16. Mətnin nəticə hissəsində bir-birinin qarşılığı kimi işlənə bilən sözlərlə bağlı cədvəli doldurun. Deməli, nəticə hissə baxın bu hissədir. Baxın, nəticə bu hissədir. Burada bir-birinin qarşılığı ola biləcək ifadə budur. Ağlım belə kəsərli, qılıncımı iti. Bu ifadələri yazırıq. Həqiqi mənada iti qılınc, onu məcaz yaza bilərsiniz. Məsəl üçün, iti yaddaş. Məsələn, məcaziyə yazırsınız ki, kəsərli ağıl, onu da həqiqi mənada yaza bilirik ki, kəsərli bıçaq, yəni iti bıçaq mənasında. Həqiqini həqiqiyə yazırsınız, qarşılığını buradan qeyd edirsiniz. Məcazini buraya yazıb, qarşılığını da buradan qeyd edirsiniz. Bu formada açıq sualı yazırsınız. Sual 17. Mətnin nöqtələrinin yerinə onun üslubuna uyğun ifadə yazın. Nöqtələr buradadır. Baxın bu hissədə. Mətnin məcazi bədii üslubu olduğu üçün məcazi nümunə seçməliyik biz burada. Ona görə əvvəli oxumaq lazımdır. Deyir ki, bunun üçün bütün xəzinəsindən, yəni İsmail'in öldürülməyi ona sərf edir. Bunun üçün bütün xəzinəsindən əl götürməyə hazırdır. Əl götürməyə belə hazırdır. Əlavə yazınız varsa şərhə qeyd edə bilərsiniz. Baxarıq görək siz düzgün yazmışsınız yoxsa səhv yazmışsınız. 18-ci sualda Əmir Sultanın tapdığı çıxış yolu nədən ibarət idi? Əmir Sultanın tapdığı çıxış yolu ondan ibarət idi ki, İsmail'in aradan götürülməsi bu bir, bir de Fərrux Yasar'ın bu işte kömək almaq. Deməli, birincisi İsmail'i aradan götürmək. İsmail'i aradan götürmək. Götürmek. İkincisi ise ikincini buradan qeyd edeyim. İkinci ise Fərrux Yasardan kömək almaq. Belə. Devam edirik. Düşmənimin düşməni, mənim dostumdur atalar sözünü mətnin məzmunu ilə ən azı 3 cümlə ilə əlaqələndir. Düşmənimin düşməni. Yəni burada söhbət kimdən gedir? Orada deyir ki, bəs mən kimə güvənim? Deməli, baxın, burada mən sizə birbaşa göstərim. Baxın, deməli. Bəs necə eləyim? Bu küvvəni bir-birinə salmaq necə? Yuxu dalını Əhməd şəhərdə Ərdəbil tərəfə qızılbaşın qoşun göndərmir. Çünki o İsmail gücü hesab etmir. Deməli, bəs mən necə eləyim? Bax, bu cümləni bir götürüb qeyd edə bilər. Çünki bizim üç cümlə istəyir. Bir bunu qeyd edə bilərik. Bir də qızılbaşlar Fərrux Yasarın ən qəddar düşmənləridir. Onu qeyd edə bilərik. Qızılbaşlar Fərrux Yasarın ən qəddar düşmənləri olduğu üçün deməli, Fərrux Yasar da qızılbaşları aradan götürməyə mane olacaq. Yəni, bu işdə ona kömək olacaq, onların hakimiyyətə gəlməsinə mane olacaq. Beləcə, mənim düşmənim İsmail, Əbi Sultan deyir, mənim düşmənim İsmail, onun da düşməni Fərrux Yasardırsa, deməli, mən Fərrux Yasarla dost ola bilərim. Sual 20-də Əbi Sultana görə verilən fikirlərin səbəbini müəyyən edin. Birincisi, Fərrux Yasarın ona rədd cavabı verməsinin səbəbi. Fərrux Yasarın ona rədd cavabı verməsinin səbəbi ola bilərdi ki, və Fərrux Yasarın onun təklifini qəbul etməsinin səbəbi. Bəli. Bu, birinciyə bu hissəni aid edə bilərik. Mətnin sonuna doğru burada baxın burada da deyir, bunun əvəzini mənə qaytarmaz mı? Yox, inanmıram. Nə Bəy Sunqur'u qaytarmaq olar, nə də Sultan Yaqubu. Rukasar onun təklifini qəbul etməsinin səbəbi o idi ki, çünki Rukasarın İsmail'in ədavəti var idi. Və həm də istəyirdi ki, Əhməd Şahın yerinə özünün qohumlarından gəlsin. Əlməd Mirzə ya da Murad Mirzə keçsin. Yəni bu baxımdan da Fərrux Yasar üçün
Əbi Sultanın əlbir olmaq daha da əlverişli ola bilərdi. Bu fikirləri qeyd edirsiniz. Keçirik növbəti atom bombasının yaranması mətninə. Videonu saxlayıb oxuyub, işləyib, daha sonra səhvləri yoxlayıb müəyyən edə bilərsiniz. Ümid edirəm mətni oxudunuz. Bu mətn publisistik üslubdadır. Publisistikdə olduğu üçün fikirlər müəyyən qədər anlaşılıqlıdır, kütləyə xitab edir, amma burada bəzi qəliz ifadələrdən istifadə olunur. Gəlin baxaq. Mətndə altına xətt çəkilmiş sözün kontekstə uyğun mənası hansı bənddə düzgün göstərilib? Baxın, burada altına xətt çəkilən söz mərkəz sözdür. Həmişə yanında saxlayın. Verilən sözü birbaşa cümlə içərisində baxmaq lazım. Çünki kontekst mətnin məzmunu ilə bağlı məsələdir. Yəni sözün mətnin məzmunu uyğun olub olmaması. Bir də var mətnin strukturu. Yeri gəlmişkən onu da deyim. 2023 qəbulunda, buraxılış qəbulunda bu sualdan istifadə olmuşdu mətnin strukturu ilə bağlı. İndi topluda da yəqin görürsünüz. Deyim 2023 toplusunda da bu suallar var. Struktur mətnin quruluşu ilə bağlıdır. Kontekst mətnin məzmunu ilə bağlıdır. Yəni mərkəz sözünü mətnin məzmundakı mövqeyinə uyğun düzgün seçməliyik. Deyir ki, həmçinin bir çox məşhur elmi mərkəzlər bu işə cəlb olunmuşdu. Burada mərkəzlər cəlb olunmuşdursa, baxaq, fiqurdan hər hansı oxların kəsişdiyi nöqtə bu termin mənasıdır. Hər hansı bir şeyin orta hissəsi yox. C olan, bəli, hər hansı bir işin rəhbərliyi dairənin mərkəzləşdiyi yer, yəni onun mərkəzi mənasında olar. Düzgün cavab C variantı. 22-ci sualda deyir, verilən parçanı rum rəqəmi ilə yazılan hansı hissəyi artırıb mətni genişləndirə bilərik? Bu testi də uşaqlar bir xeyli səhv etmişdilər, çünki çoxu götürmüşdü bunu daha əvvəllərə doğru, amma burada Uran layihəsi Hitler tərəfindən o vaxta qədər dəstəkləndi ki, onun tərəfindən başlanılmış müharibənin sonuna qədər çox güclü silahı əldə etmək üçün ümidi hələ də qalırdı. Ümidi qalırdı. Lakin məlum oldu ki, bomba bir neçə ildən tez hazır olmayacaq. Hazır olmayacaqsa onda nə etmək lazımdır? O deməli biz bu fikri gətirib qoyuq dördün sonuna inşallah. Bax bu fikir olmalıdır burada. Niyə? Çünki artıq bomba bir neçə ilə hazır olmayacaqsa, Almanlar nə edirlər? Almanlar elmi, istehsalat və maliyyə resurslarını yeni növ silahların qısa müddətdə hazırlanma layihələrinə yönəldirlər. Çünki onlara qısa müddətdə hazırlanacaq silahlar lazım idi. O səbəbdən də gətiririk quyruq işarə etdiyim bax bu hissəyə. Məzmun olaraq məntiqi əlaqələndirməyə diqqət yetirdik. 23-cü sualda deyir ki, mətnlə bağlı yanlış fikirləri müəyyən edin. Ural layihəsi proqramının icrası müharibə başlayandan dərhal sonra təxirə salındı. Yox, dərhal sonra təxirə salınmadı, çünki bir başqa layihələrə keçid etdilər. Bu səhvdir. Ural layihəsi ilə ancaq Elmi Təhsil Nazirliyi, Elmi Təhsil Nazirliyi bu da səhvdir. Atom bombasının yaradılması prosesini ilk dəfə Almanlar başlamışdı, bu da səhvdir. Almaniyada ilk reaktor tikintisində müharibədən əvvəl başlanmışdı, bəli, düzdür bu. Uran layihəsi ilk dövrlərdə dövlət tərəfindən geniş dəstəklənirdi. Bu da düzdür. Deməli, cavabımız 1, 2, 3 olacaq. D variantı. 24-də deyir ki, bəndlərin birində səbəb hissəsində verilmiş ifadə ilə bağlı yanlış nəticə, hansı nəticə yanlış verir? Müharibə, bəli, müharibədə burada məxfilik. Yəni, müharibə ilə bağlı görülən tədbirlərdə məxfilik var idi, olar. Reaktor, yəni və bu reaktoru qadağa qoyub istifadəsinə, o da olar. Məktub göndərildi və bununla qarşılığında iclas başladıldı, o da olar. İclas çağırıldı. Nikbinlik yox idi, çünki nailiyyət əldə olunmadı ki, nikbinliklə nailiyyət gətirmədi. İş yarım qaldı, oğurladı fransızlar ağır suyu, bununla da iş nailiyyət olmadı, yarım qaldı, başqa silahların istehsalına keçid etdilər. Ağır su, bəli, problemə səbəb oldu. Çünki fransızlar onu uğurladılar. Düzgün cavab D variantı. Sual 25. Mətndə tünd rənglə verilmiş söz hansı cümlələrdə mətndəki ilə eyni mənada işlənmişdir? Gəlin görək, tünd rənglə verilmiş söz hansı sözdür? Fransızlar qiymətli məhsulu. Baxın, bu qiymətli sözdür.
Qiymətli məhsulun burada həqiqətən qiymətlidir o məhsul. Maddi dəyər olaraq qiymətlidir. Ondan söhbət gedir. Müvafiq olaraq bahalıdır. Bugün şirkətimizin ən qiymətli işçilərindən biri olan Qafur Həsənin 60 yaşıdır. Burada mənəvi cəhətdən qiymətdən söhbət gedir. Bu çıxdım. Qiymətli daş həqiqətən maddi dəyəri yüksək qiymətli olan bu olar. Sizin qiymətli fikirləriniz məcazi də olmaz. Qiymətli kağız da həqiqidir. Yəni maddi dəyəri yüksək olan kağızlar olar. Deməli cavab nə oldu? 2, 4, D variantı. Düşünürəm bu sual öhdəsindən çox abituriyent gələ bilərdi. Getdiyi açıq suallara 26'da deyir fransızlar ağır suyu aparandan sonra almalar həmin sudan əldə etmək üçün başqa zavodlara niyə müraciət etmədilər? Bax buradadır. Çünki yeni növ silahların qısa müddət hazırlanması. Məsələ buydu ki, almanlar qısa müddət ərzində silah əldə etmək istəyirdilər. Bomba bir neçə ildən tez hazır olmayacağı üçün, tez hazırlanan silahlar fikrini ön planda tutduqları üçün başqa bir tərəfə yönəlirlər. Yəni buraya yazırsınız ki, bax bu cümləni ilə birbaşa yaza bilərsiniz. 27 mətnə əsasən aşağıdakı hökmləri inkar edən fikirlər yazın. Yəni bunun əksinə olan fikirlər yazmalıyıq. Atom bombası Robert Oppenheimer və Igor Kurchatov tərəfindən yaradılmışdı. Bu fikir səhvdir. Niyə? Çünki tək onlar işləməmişlər. Bunun üzərində bir neçə ölkə işləmişdi. Bir neçə ölkə bu bombanın üzərində yaranmağı ilə bağlı iş aparmışdılar. Bir neçə ölkə fikrimi şifahi edim. Dediyim şəkildə də yaza bilərdiniz. Uğursuzluqlara baxmayaraq Almanlar atom bombasını hazırlama ideyasından əl çəkmədilər. Yox, əl çəkdilər. Bu da səhvdir. Bax elə yenə də burada. Çünki onlara tez bir zamanda hazır olacaq silah lazım olduğu üçün bu silahı hazırlamaq onlara sərf etmirdi. Sonra 28'de çerçevede verilen hissedə metnin üslubundan farklı üslubal cümleler. Metin publisist üslubdadır. Yeni məlumat xarakterlidir. Çerçevede verilen hisse baxın bir hissesi. Burada bir kalan hissesi orada. Uyğunsuz cümleni istedim. Mən birbaşa göstereyim size. Baxın gecikmeden sözden işe keçilir. Bu məcazidir. Bir bunu yazmaq lazım idi. Bir de bunu yazmaq lazım idi ki, baxın burada sonuncu həyat bu plana mane olmaqla göstərdi ki, onlar yanılır. Həyat plana mane ola bilməz məcazidir. Mətn publisistik olduğu üçün həqiqi mənalı ifadələr qalır. Bədiliyin olduğu məcazları bura yazırsınız. İkisini də yazmaq lazım idi. Birini yazanlar yarım doğru hesab edilir. Mətnin açıq planları 5 bal verir. Qapalılar isə kitab onda 5 bal verir. Ona görə də bu tip açıq suallarda eğer yarım yazırsınızsa, siz onu tam yox, yarım bal olaraq hesablayın. 29. Mətnə görə partlayıcı maddənin əsası təşkil edən ən vacib element Uran 235. Bunu konkret yazmaq lazımdır. Uran 235 vacib element bu. Qalan o ağır su ki, bax burada onun qrafitdir, ağır su da onun tərkibindən. Bax, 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 burada deməli 235 deyir, uran deyir. Problem ondan ibarətdir ki, oradan tədric etmək ağır su tələb olunur. Yəni nəticə itibarı uran 235-dir. Qalan onun tərkibindədir. Sonra 30'da sonuncu sualda deyir, çərçivədə verilmiş sözün mənasını izah edin. Deməli, uşaqlar burada da yenə kontekstə uyğun sözü yazmasa da, sən bilməlisən ki, sözün kontekstə uyğun mənasını yazmalısan. Resurs. Resurs sözünün birbaşa mətindəki mənası nədir? Söhbət maliyyə resursundan gedirsə, maliyyə mənbəyindən gedir söhbət. Mənbə yaza bilərdiniz. Maliyyə vəsaitindən yaza bilərdiniz. Bu kimi veya başqa fikirlər də yazmışsınızsa, şərh bölməsini qeyd edə bilərsiniz, baxarıq. Belə uşaqlar, ümid edirəm ki, sizin üçün izahlar aydın oldu, yararlı oldu. Dediyim kimi, yaxşı olardı ki, bu sınavı PDF-ini əldə edib də rahat şəkildə işləyib, sonra məni səsli dinləyəsiniz. Və sizin üçün düşünürəm bu tip suallar işləmə yararlı olacaq. Və tövsiyə edirəm ki, mətni işləyən zaman səhərdən axşama kimi bir mətnin üstündə oturmayın. Bir mətni 15 dəqiqə işləyin. Hə, müəllim, mümkün deyil, mümkündür. İnanın ki, 10 dəqiqə belə imtahana gedən abituriyentlərimizdən mətnləri işləyənlər var. Bu da birdən-birə mümkün olur. Vərdişlə mümkün olur. Məsəl üçün, sən bugün əgər mətni yarım saat işləyirsənsə bir mətni, bir həftə özünlə mübarizə apar 25 dəqiqə. Sonra bir həftə mübarizə apar 23 dəqiqə. Belə-belə, yəni özün-özünə qarşı tələbkar ol. Yəni necə tələbkar ol? Özünə vaxt qur. O vaxt səni həyəcanlandırsın ki, mən tez bir vaxtda bunu bitirməliyəm.
İmtihanda da çünkü eyni gerginlik, heyecan bizde olur ki ben bu soruları bitirmeliyim. Ve beləcə həm vaxtdan düzgün istifadəni öyrənirsiniz, həm də ən əsası qısa müddətdə sürətli düşünmə qabiliyyətiniz inkişaf edir. Belə, bugünlük bu qədər. Ümid edirəm ki, sizin üçün yararlı oldu. Beğendinizsə beğenmeyi ve şerh yazmayı da unutmayın ki videolar aktif olsun. Ve sizin için daha devamlı videolar çekmek için bu da bana motivasyon olsun. Helalik.